Salam dostlar, hər vaxtınız xeyir olsun. Deyirəm, yemək bişirmişəm, nə ilə yeyim? Yadıma düşdü, mama göndərib axı. Bəh, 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 qızardılmış kartoşka, üstündə yumurta, göz haqqızın halal edin dostlar. Siz də yeyin də, siz prosto xoşum gəlir, baxın, badımcan. Biber, bu da biber. Ağzın sidalı alça. Mamam var, əllərinə qurban da, mamamın əllərinə qurban. Yandırdı. Ləzzət verir, ləzzət. Qurban olum anamın əllərinə. Dostlar, bak bu acıdır yəqinə. Yandı, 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 ver nəsə içi ver.